Salam olsun izleyen herkese. Deməli, saat məsələlərindən 151-ci məsələyə baxa. Zülfiyə sualları yazmaq üçün 3 gün işləyibdi. Deməli, 1-ci gün, 2-ci gün və 3-cü gün. 3 gün işləyib və cəmi bu 3 gündə 9 saat 40 dəqiqə vaxt sərf eləyibdi. İndi deyil, 1-ci və 2-ci gün o 5 saat 55 dəqiqə işləyib. Onda yazıram, 1-ci gün sərf olunan vaxt, üstə gələk, 2-ci gün sərf olunan vaxt bərabərdir, 5 saat 55 dəqiqə. Sonra deyir, 1-ci və 3-cü gün isə 6 saat 20 dəqiqə işləyib. Deməli, 1-ci gün, üstə gələk, 3-cü gün bərabərdir, 6 saat 20 dəqiqə. İndi bizə deyir ki, 2-ci və 3-cü gün birlikdə, nə qədər vaxt sərf edir? Biz bunu tapmalıyıq. İndi biz buradan baxanda görürük ki, birinci gündən ikinci günün cəmi bizə məlumdur. 5 saat 55 dəqiqə. Onda biz birincidəki yazmışdıq, 3 gün cəmi 9.40-dır. Və 1 ilə 2-nin yerinə biz 5.55 yaza bilərik. Onda üçüncü gün nə qədər işlədiyini tapmaq üçün 9 saat 40 dəqiqədən çıxarıq. 5 saat 55 dəqiqəni. Bu da bərabərdir. 9-dan 5 çıxdıq 4. Birini də xırdalayacağıq. Qalacaq 3. O xırdaladığımız 1 saat 60 dəqiqədir. 60-dan 55 çıxdıq 5. Burada da 40 var. Oldu 3 saat 45 dəqiqə. Deməli biz 3-cü gün nə qədər işlədiyini bilirik. Əgər 3-cü gün nə qədər işlədiyini biliriksə, indi gəlirik bura. Bak, birinci gündən, üçüncü gündə bütövlükdə 6 saat 20 dəqiqə işləyibdir. Mən əgər bunu belə yazsam, birinci gün üstə gələk, üçüncü gün üstə gələk, ikinci gün, axı toplananların yerini dəyişəndə cəm dəyişmir. Bak, indi biz birinci gündən, üçüncü günün yerinə nə yaza bilərik? 6 saat 20 dəqiqə. Onda ikinci gündə nə qədər işlədiyini tapa bilərik. Bunu tapmaq üçün 9.40-dan... Çıxacağım. Birinci gündən, üçüncü gün nə qədər işləyib? 6.20. 6.20-ni. Qalacaq burada bərabərdir. 9-dan 6, 3 saat. 40 dəqiqədən də 20 dəqiqə çıxanda qalacaq 20 dəqiqə. Olacaq 3 saat 20 dəqiqə. İndi bizdən də nə soruşurdu? İkinci və üçüncü gün bütövlükdə birlikdə neçə saat işləyiblər? İndi ikinci günü bilirik. 3 saat 20 dəqiqə işləyibdir. Üçüncü günü də tapdıq, haradayı tapmışdıq. Bax, burada 3 saat 45 dəqiqə işləyib, üstə gəlirik 3 saat 45 dəqiqə. Topladıq, burada 6 saat, 20 ilə 45-i toplayanda 65, orada da 1 saat yaranır. Deməli, 7 saat 5 dəqiqə işləyib. Cavabımız görək var mı belə bir saat? Cavab D variantı, yox. 7 saat 5 dəqiqə, cavab olur B variantı.